Ötən gecə Bakı şəhərinə qədər rayon ərazisində ağır yol qəzası baş verib. Qafqaz Info xəbər verir ki, Bakı Beynəlxalq Avtovağzalının qarşısında Biləcərə qəsəbəsi ərazisində Nissan markalı minik avtomobili Şahman markalı yük maşınına çırpılıb. Nəticədə Nissan'da olan şəxslərdən 3 nəfər hadisə yerində vəfat edib, 1 nəfər xəstəxanaya yerləşdirilib. Ölənlərin yaxın qohum olduğu bildirilir. Faktla bağlı Binəqədi rayon polis bölməsində cinayət işi açılıb, araşdırma davam edir.